Yanvarın 15-də Bakıdə və Abşeron yarımadasında bəzi yerlərdə arabir yağış yağacağı gözlənilir. Mülayim cənub-şərq küləyi əsəcək. Bu barədə Milli Hidrometeorologiya Xidmətindən məlumat verilib. Havanın temperaturu gecə 2-4, gündüz 4-6 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında əsasən hava yağmursuz keçəcək. Şərq küləyi bəzi yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 2 dərəcə şaxtadan 3 dərəcə edək isti, gündüz 4-8 dərəcə isti olacaq. Dağlıq və dağətəyi rayonlarda yollar buz bağlayacaq.